dünən efirdə danışdıqlarımı təsdiq eləməkdən ötəri. Mən dedim axı ki, meşələr pis vəziyyətdədir. Meşə ərazilərində heyvan otarılır. Meşələrin, meşə ərazisində keçən il Bəbir Məmmədov, Rahil Usu, onun mavini Rahil Usubov, hərəsi ayrı-ayrılıqda 2 hektar bostan əkmişdi. Mən bostan əkilən zaman müraciət etsəm də gəlib yerində araşdıran olmadı. Xüsusi şöbənin müdiri Elman gözlədi ki, ta ki bostan bitkiləri əkildi, biçildi, satıldı və yerini də heyvan otladıqdan sonra oktyabr ayının 28-i gəldi. Meşələri gəzəcək, yerində baxacaq. Verdiyi vədə baxmayaraq, saat 9-da orada olacağım, Əflakiya səninlə birlikdə gəzəcəm dediyi halda, saat 3-ə 20 dəqiqəmiş, 20 dəqiqə işləmiş, gəlib meşə ərazisinə bizim yanımıza çatdı. Ona görə də mən deyirəm, mən nə yazıram, nə göstərirəm, hamısı sübutdur, həqiqəti deyirəm. Baxın, bu ərazidə 10 hektar nar bağı vardı. Nar bağını Bəbir gəldikdən sonra Aydın adında bir fermerə, həm də bələdiyyə işləyirdi. Yəni, çox sayda malqarası olan birinə mənim dostumdur deyə mənim yanımda keçən il. Bu yeri ona verdi, heyvanlar otladı, ağaclar qurudu. Elbrusun yerinə gələn Əfqan Məmmədov çox işgüzar adamdır, fəxri fərman da alıb. Deməli, Bəbirin bu hərəkətlərindən məlumatı olduğu halda onu müdafiə edir, yaxşı işçidir, mənə lazımdır. Yəni, zapasnoy kaşlokumdur. Lazım olan kimi, deməli, Bəbir həmən onun yanında olur. Çünki Bəbir özü də Sabirabad meşəsinin sığırlı ərazi deyilən bizim meşə zolağı ilə yanaşı çayın o biri sahilində olan sığırlı meşəsini özü zəbt edib. Özü orada malı qara saxlayır. Yəni, bunalı bildiyi halda ki, meşələr hissələrə bölünüb, heyvan sahiblərinə satılıb, oradan yaxşı gəlir əldə olunur. Ona görə də Əfqan hər zaman Bəbri müdafiə edir. Bu günləri də bu 10 hektar nar bağı, bax, göründüyü kimi bu nar bağı hal-hazırda şumlanaraq Əfqan gəldikdən sonra buranı sildirdi. Müəyyən hissəsini sildirdi, 3 hektar ərazi qaldı. Orada yaxşı nar yetişmişdi, nar ağacları yəni yetişmişdi. Baxın, 10 hektardan 3 hektar qalan hissəni, İçərisində nar ağacları da var. Sübut olaraq da göstərə bilərəm. Yəni, şumlanıb, amma ağaclardan bəziləri ayaqda qalıb. Quruduğu üçün qara rəngdədir. Yəni, görüntüsü zəifdir. Tək tük daha bir 30 metrə irəlidə biridir. Daha bir 30 metrədən bir. Yəni, bunu sübut olaraq deyirəm ki, burası nar bağı olub. Əfqan gəldirdikdən sonra bu ərazinindəki bağı sildirib ki, güya məhv olub, quruyub, nəsə, təbiətin şıltaqlığına dayana bilməyib, nar bağı quruyub. Halbuki elə deyil, bu ərazi uzanır gedir ta irəlidə də 3 hektar. Canlı-canlı ağacları, ərazidə canlı-canlı ağacları şumlayıb, Bəbir Aydınla birlikdə, baxın, bu ərazini məhv edib, bura taxıl əkib.